Birləşmiş Ştatlar və bəzi qərb ölkələri Azərbaycan və Ermənistan arasında sülh sazişi üzərində aparılan işə müdaxilə etməyə çalışır. Bu barədə Rusiya Federasiyası Prezidentinin köməkçisi Yuri Uşakov bildirib. Biz hesab edirik ki, bütün əsas işlər Moskvada görülüb və indi qərblər sadəcə olaraq danışıqlar prosesinə qarışmaq və bununla da regional işlərə və regionun özünə qarışmaq istəyirlər deyə Rusiya Federasiyası Prezidentinin köməkçisi vurğulayıb. Baxmayaraq ki, yumuşaq desək, hətta iki tərəfli danışıqların bütün iştirakçıları belə qərbin bu rolunu və danışıqlar prosesinə müdaxilə etmək cəhətlərini alqışlamırlar. Avropa İttifaqının Ermənistandakı missiyasının fəaliyyəti də bir mənalı qarşılamır. Təəssüf ki, bu missiya getdikcə genişlənir deyə o qeyd edib.